يَوْمَ لَا يَنْفَعُ مَالٌ وَلَا بَنُونَ İlla mən ətəllah bi qəlbin səlim. Qiyamət günü elə bir gündür ki, o gün nə mal fayda verər, nə mal fayda verər, nə övlad fayda verər qiyamət günündə. Ancaq pak ürəklə, təmiz qəlblə gələn adamlar nicat tapar. Qiyamətdə mal və övlad insana heç bir fayda verməz, ancaq pak ürək adamın köməyinə çatar, təmiz qəlb adamın dadına çatar. Bir nəfər İmam Cəfər Sadiq əleyhissalamdan soruşdu ki, o ki Quran buyurur qiyamətdə ancaq pak ürək insana nicat verər, təmiz qəlb insana nicat verər. Pak qəlb, təmiz qəlb hansı qəlbdir? O hansı qəlbdir ki, o qiyamətdə nicat verəcək? İmam Sadiq əleyhissalam buyurdu ki, o elə qəlbdir ki, Allah qiyamətdə baxanda ona özündən başqa heç nə görməsin. O qəlbdir ki, onda Allahdan başqa heç nə yoxdur. Ancaq Allah var. Əl-qəlbu haramullah. Allah buyurur, mənim də hərəmim var. O hərəm qəlbdir, ruhdur. Əl-qəlbu haramullah. Allahın hərəmi möminin qəlbidir. Bir şey ki Allaha məxsusdur, Allahdan başqasına gərək orada yer verməyəsən. Həzrəti Davud əleyhissalam Allaha dedi ki, İlahi, likulli məlikin xəzanətun. Dedi, İlahi, bütün padşahların xəzinələri var. Bütün padşahların xəzinələri var. Fə eynə xəzanətük. Bəs sənin xəzinən hardadır? Allah cavab verdi, ya Davud, ey Davud, xəzanəti ə'zəmu minəl ərş. Mənim xəzinəm ərşdən daha əzəmətlidir. Və əvsəu minəl kursi. Kursidən daha genişdir. Ərş, kürsi, bunlar Quranda işlənən sözlərdir. Allahın ərşi, kürsüsü, bunların hamısının öz mənası var. Və əzyənu minəl mələkut. Varlıq aləmindən, mələkutdan daha zinətlidir, gözəldir. Və ətyəbu minəl cənnə. Və cənnətdən daha ətirlidir. Mənim xəzinə. Həzrəti Davud soruşdu ki, bu əzəmətdə xəzinə nədir? Hansı xəzinədir? Allahdan cavab gəldi. Əla və hiyəl qəlb. 3 dəfə. Və hiyəl qəlb, və hiyəl qəlb. Bu möminin qəlbidir. Möminin ürəyidir. Gör nə əzəmətli yerdir ki, Allah buyurur ki, ondan əzəmətli heç nə yaratmamışam. Sizdən kim soruşsa ki, Allahın yaratdıqlarının içində ən əzəmətli varlıq hansıdır? Yəqin ki, maraqlıdır. Allah bu əzəmətdə göylər yaradıb, yerlər yaradıb, ərşi yaradıb. Nə görürük Allah yaradıb, bunların içində ən əzəmətlisi hansıdır? Allah buyurur ki, o ruhdur, ruh. Qəlb deyəndə ruh nəzərdə tutulur. Ruhdan daha əzəmətli heç nə yaratmamışam. Ən qiymətli şey Allahın yaratdıqları içində insanın ruhudur. Və insanı dünyaya göndəriblər, insan gərək diqqətli ola ki, bu qəlbdə hər şeyə yer verməyə, hər yoldan keçən mənasız, dəyərsiz şeyləri qəlbinə doldurmaya. Çünki qəlb qiymətli bir yerdir, qiymətli məkandır, hər şeyin yeridir, hər bir şeyi ürəyivə doldurmayasan. Bizə niyə din deyir ki, günah eləmə? Dinimizdə var ki, məsələn, filan əməllər günahdır, onları tərk elə. Niyə bu qədər deyilir günah eləmə? Heç düşünmüsünüz bu barədə? Ki, Allah niyə deyir günah eləmə, günah eləmə? Nəyə görə? Bizi istəyir nədənsə məhrum eləyə? Xeyr. Günah eləmə ona görə deyir ki, günah, hər bir günah bir oxdur ki, qəlbi və ruhu yaralayır.
Bir insan xəncəri götürə əlinə, öz bədəninə vura, yaralıya özünü. Necə baxarsınız ona? And olsun Allaha ki, insan ruhu üçün günah bu misaldadır. Günah ona görə deyiblər eləmə ki, günah elə bil ki, xəncərlə hər dəfə ruhu yaralayırsan. Və o yaraların nə qədər ki, dünyadasan, ağrısını hiss eləmirsən. Elə ki, öldün, ruh bədəndən çıxdı, o yaraların sızıltısı başlayır. O ki, deyirlər, cəhənnəmdə adamı yandırırlar, o yaraların sızıltısıdır. Başqa bir od yoxdur cəhənnəmdə. Cəhənnəm odu deyəndə, həmin o öz əlinlə ruha vurduğun yaraların sızıltısıdır, ağrısıdır ki, onun adını qoyublar cəhənnəm odu. Ona görə deyirlər, cəhənnəm odu dünya odundan fərqlidir. Çöldən içərini yandırmaz, içəridən çölü yandırar. Qəlbdən zahir olar. O yaraların sızıltısıdır. Ruha vurduğun yaraların ağrısıdır ki, insanın ruhu ayrılan kimi o ağrı başlayır hiss olunmağa, dərk olunmağa. Ona görə bizə deyirlər ki, qəlbinizdən diqqətli olun, qəlbinizdən müğayət olun, qoymayın qəlbə hər şey daxil olsun. Mərhum Ayətullah Seyyid Məhəmməd Təqiq Xonsari rəhmətullahi əleyh böyük bir məqam sahibi idi. Onun namazı var məşhur, istiqsa namazı, istisqa namazı, qumda qılıb namazı, yağış namazı. Quraqlıq olub Qum şəhərində uzun müddət. Məşhur hadisədir, özdə yaxınlarda olub deyə, xəbərlərdə də, yəni yaxınlar deyəndə məsələn, bilməm bir nə qədər bundan qabaq, amma müasir dövrə təsadüf edir və dünyada da yayılmış bir hadisədir. İlmi mən dəqiq bilmirəm. Deyirlər, o zaman Rus qoşunları da İrandaymış və görürlər ki, Ayətullah Xonsari gedir, cəmaat da dalıcan, qumdan çıxırlar bir səhrada namaz qılmağa. Ruslar soruşur ki, bu nə deyiblər, bu axın hara gedir? Deyirlər, bunlar gedir, dua eləsin ki, Allah yağış versin. Bunu deyəndə Ruslar başlayır gülməyə, məsxərə eləməyə ki, dua ilə yağış yağar. Bütün xəbərlər deyib, mütəxəssislər deyir ki, qumda yağış yağmayacaq, quraqlıqdır. Ayətullah Xonsari gedir, namaz qılır, deyirlər, namazını bitirib, cəmaat evinə çatmamış, leysan yağır və bütün hamı da buna şahid olur. Onun duası ilə. Ayətullah Əraki rəhmətli, biz onu görmüşük, yəni necə görmüşük, onun zamanında yaşamışıq və burada oturanlardan bəziləri də ona təqlid eləyiblər Ayətullah Ərakiyə. Biz də ona təqlid eləmişik bir zaman. Ayətullah Əraki, Ayətullah Xonsarinin qaynatasıdır. İki qızını ona verib. Necə iki qızını? Bir qızını verib, qızı dünyasını dəyişəndən sonra ikinci qızını da ona verib. Bu qədər dəyərli insan olur. Ayətullah Əraki Ayətullah Xonsarini tərif eləmək istəyəndə ki, o necə adamdır, bir cümlə söz deyir. Deyir, Bəvvabul qəlb. Bəvvab, burada əgər ərəb dili oxuyanlar varsa, ərəbcə siğə-i mübaliğə deyirlər. Yəni bir şeyin şiddətini bildirir. Bəvvab qapçıya deyərlər. O adam ki, işi gücü bir şeydə qapçılıq eləyib, nəyisə qorumaqdır, ona bəvvab deyərlər ərəblər. Ayətullah Əraki deyir ki, o fəzilətə çatdı, çünki ev qəlb evinin qapısı idi. Otururdu qəlb evinin qabağında, qoymurdu hər yoldan keçən ürəyinə daxil olsun. Özü öz qəlbini biganələrdən qoruyan adam idi. Onun nəticəsində o məqama çatdı ki, Allah duasını rədd eləmədi. Çünki qəlbindən müğayət adam idi, diqqətli adam idi. Qoymurdu ürəyinə hər şey daxil olsun. İnsan gərək bu qədər qəlbdən diqqətli olur və dinin başqa məqsədi yoxdur. Din gəlib bir cümlə üçün qəd əfləhə mən zəkkaha, özünü təmizləyən nicat tapacaq. Ürəyi təmizləmək üçün din gəlib. Dinin məqsədi budur. Halal, haram, vacib, bunların hamısı bir məqsədədir ki, insanların ürəyi təmiz olsun, qəlbləri təmiz olsun. Qəlblərinin təmizliyini qorumaq üçün din gəlib. 124 min Peyğəmbərin bütün ehkamı, fərdi və ictimai qanunları buna görədir ki, insanların qəlbi salamat qalsın, ona əməl eləmək. O qəlb ki, orada Allahın məhəbbəti var və Allahın dostlarının məhəbbəti var və başqa nəyin məhəbbəti var Allaha görədir. Övladı da Allaha görə sevər,
ailəsini də Allaha görə sevə, bir məhəbbətin şüası olar bütün məhəbbətlər. Bu qəlbə deyirlər sağlam, təmiz qəlb, pak qəlb. Bütün nəsihətlər bunun üçündür. Bir nəfər deyir, getdim Şeyx Rəcəbəli Xəyyatın yanına. Dedim ki, ağa mənə nəsihət eləyin. Arif adam idi, insanlar gedib nəsihət istəyirdilər. Mən bunu dedim, mənə nəsihət eləyin. Məndən soruşdu ki, nəccarlıq bacarırsan? Nəccarlıq. Dedim ki, bəli, peşəm budur, qapı pəncərə düzəldirəm, nəccaram. Dedi ki, get bir qapı düzəlt. Hərəyə özünə uyğun danışır, bundan da ki, peşəsi budur, deyir, get bir qapı düzəlt. Mən başa düşmədim. Dedim, qapının ölçüsünü mənə deyin, hansı otaq üçün, nə üçün bu qapı? Dedi, elə qapı düzəlt, qoy qəlbivə ki, Allah və dostlarından başqa heç kəsin üzünə açılmasın. Belə bir qapı deyirəm sənə. Məndən nəsihət istədin, mən də deyirəm ki, get bir qapı düzəlt ürəyivə ki, ancaq Allahın üzünə açılsın və Allahın dostlarının üzünə açılsın. Başqa şey qoyma girsin o qapıdan içəri. Ürək qapı, ürək qapısını nəzərdə tut. Allah Davud Peyğəmbərə vəhy elədi. Ey Davud, fərriqli beytən li əskənu fi. Dedi, mənim üçün bir evi boşalt, Allah dedi Davud Peyğəmbərə. Bir evi boşalt ki, mən orada sakin olum, məskən salım. Həzrəti Davud dedi, ya Rəbb, məqamukə əcəl, sənin məqamın bundan çox ucadır ki, evə sığışasan, evdə qərar tutasan, sənin məqamın çox alidir. Dedi, ya Davud, fərriqli qəlbək, qəlb evim mənim üçün boşalt. Mən göylərə, yerə sığışmaram, heç yana sığışmaram, amma mömin bəndəmin qəlbi mənim evimdir. Mən orada qərar tutaram. Qəlb üçün bundan əzəmətli söz tapa bilməzsən. Ruh üçün, müminin qəlbinin hörmətinə bax ki, Allah buyurur, mən orada qərar tutaram.